təşkilatı, normal təşkilatı bir etiraz. Bəli, Azərbaycan cəmi müxalifətinin, Azərbaycanda alternativin də söz sahibi olmasına, alternativin də hakimiyyətə gəlməsinə, alternativin də nələrisə xalq üçün etməsinə gətirib çıxaracaq. Ola bilməz ki, bu ölkəni idarə edəcək başqa bir komandanı millət yetişdirməsin. Bunu Kanal 13-ə müsahibəsində Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı deyib. Partiya sədri Azərbaycan xalqının yalnızca Qarabağda şəhid vermək ya da Rusiya bazarlarında işləmək üçün övrat yetişdirmədiyini bildirib. 28 ildir davam edən bu iyrənc siyasətin arxasında Rusiya dayanır deyə Qələndər Muxtarlı əlavə edib. Hesabatlı parlament formalaşana qədər, hesabatlı hökumət yaranana qədər, millətimiz siyasətə kənardan müşahidəçi gözü ilə baxana qədər, millət fəal olmayana qədər, siyasi müxalifət bir araya gəlməyənə qədər, real siyasi müxalifət dediyim məsələləri ortaya qoymayana qədər. Mən sizə bir faktoru deyəcəm. Mən həmişə Polad Həşimov, şəhid qəhrəman generalımızın vəfatı, şəhid olması günü Azadlıq meydanı, o cümlədən Bakı küçələri 10 minlərlə insanla doldu. O, bilirsiniz nəyin elementi idi? Müharibənin və qalib ruhun elementi kimi ortaya çıxdı. Hakimiyyət həmən müharibəyə hazırlıq gördü. Çünki alternativi başqa şeydir. Yəni, Azərbaycan xalqının bu qalib ruhunun formalaşmasının təməl əsasını, bax, o Polad Həşimovun şəhidliyi və onun, yəni, generalın belə şəhid olur. Özə bu cür generalın şəhid olmasına etiraz, görürsünüz nələr yaradı. Bir dənə də normal bir təşkilatı, normal təşkilatı bir etiraz. Bəli, Azərbaycan cəmi müxalifətinin, Azərbaycanda alternativin də söz sahibi olmasına, alternativin də hakimiyyətə gəlməsinə, alternativin də nələrisə xalq üçün etməsinə gətirib çıxaracaq. Ola bilməz ki, nə oldu? Bu ölkədə elə bundan başqa bir komanda yoxdur mu? Bu millət heç də yetişdirmirmi? Başqa bir adam çıxmırmı? Bu xalq elə təkcə Qarabağda şəhid üçün evlat dünyaya gətirir, bəsləyir. Bir də Rusiyanın bazarlarına bu. Amma qalan ailələr ancaq hakimiyyətdə təmsil olunmaq üçün. Bir çətdən 25-26 general ancaq gömrükə gəlir, general ola bilər. Bu kimi işlərlə qutarır. Belə mi olur dövlətin siyasəti? Və bu bir il davam eləmir, iki il davam eləmir, üç il davam eləmir. Bir seçki olmur, iki seçki olmur. Bu 28 ildə davam eləyir. Və bu iğrənc siyasətin arxasında Rusiya durur. Bu nifrət yaratmaq üçün, bu cəmiyyətlə dövlət arasında, hakimiyyət arasında, xalq arasında nifrət yaratmaq üçün qəsdən edilir, məqsədli şəkildə edilir. Biz yadıma gəlir, mən həmişə bir siyasi məhbusun azadlığı ilə bağlı məsələni qaldıranda ki, aya bu günahsız yeri olubdur, elə Salih Rüstəmini götürək də, filan olubdur, filan olubdur, bunun başına niyə bu oyun açılmalıdır? Niyə bu MTN-in tutaq ki, təcrizxanasında saxlanmalıdır? Deyək ki, onu göndəriblər Qobustanda qapalı təcrizxanaya. Daha ağır cəza verirdilər. Şiddət və cəza siyasəti. Sanki institutlaşdırılmış, təhlil edilmiş bir formatda aparılıb Azərbaycanda. Və bu gün də bu siyasət bu şəkildə aparılır. Məqsədli şəkildə qəsdən edilir və qəsdən bu millətin ruhu, azadlıq ruhu qırılır. Çünki bununla Rusiya 200 ildə bacarmayıb, bu müstəqillik dövründə də öz əlimizlə, özünün yetişdirdiyi o ən belə deyək ki, o qəddər cinayətkar çete ilə bu hadisələr törədir. Bəyəm tərtərdəki hadisələr. Tükürətsiz gibi, hası dünyanın harasında olub, Alman faşistinin etmədiyi hərəkətdir, erməninin etmədiyi hərəkəti öz əlimizdən qəsdən biz elətdirdilər. Ki, bax, sən busan, səni bu şəkildə qoya bilərik. Səninlə bu şəkildə davranılmalıdır. Çünki Rusiya üçün ən böyük təhdid Cənubi Qafqazda bu xalqdır. Buranın aparıcı etnosu olan Azərbaycan türkləridir. Ümumiyyətlə, baxın da, tək Qarabağ savaşında bizim təqdim etdiyimiz, o göstərdiyimiz, nümayiş elətdirdiyimiz qələbə bütün dünyada Türklüyün və Türkiyənin, hətta Türkiyənin özü belə bizim Qarabağ savaşının üzərindən dünyaya ayrı cür təqdim olunmağa başladı. Tamamilə fərqli bir müstəviyə çıxa bildi. Biz sıradan millət deyilik, biz çox böyük millətik. Biz çox nəhəng millətik. Biz millət olaraq, sadəcə olaraq bir-birimizin qədrini bilmək, bir millət olaraq bir toparlanmağı, bacarmaq və digər balaca incə nüansları həll etmək deyilir.